Əziz tələbələr, bugün sizə düz bucaqların sayılması haqqında bir qayda izah edəcəm. Düz bucaqlı anlayışı kvadrata baxanda daha geniş anlayışdır. Belə bir figur verir, deyir, burada neçə ədəd düz bucaqlı var. Düz bucaqlının istənilən küncündən başlaya bilərik. Hansı 4 künc istəsə, oradan başlayırıq. Birinci 1 yazırıq. Sonra sırayla sütun və sətir boyu artırırıq. Yəni 1, 2, 3 və 4 yazırıq. Sətir boyu da eyni qaydan tətbiq edirik. 2, 3, 4 və 5. Sətir boyu olan rəqəmləri toplayırıq. Yəni 1-in üzərinə 2, üzərinə 3, 4 və 5-i gəldikdə cavab olaraq bizə 15 verir. Sütun boyu da həmin qayda ilə toplasa 1, 2, 3, 4-ün cəmi bizə 10 verəcək. Aldığımız cəmləri, yəni 10-u vururuq 15-ə. Bu da bizə verəcək 150. Deməli, burada 150 dənə düz bucaqlı var. Bu mövzuya aid bir neçə dənə test nümunəsini komment atacağım. Siz bu qaydanı tətbiq eləməklə düzgün cavabları qeyd eləməyi unutmayın. Hələlik, növbəti videoda görüşənədək.